geniş yayılan narahatlıqlar ciddi xəstəliklərin xəbərçisi ola bilər. Tez-tez mədənizdə yanma, göynəmə, qıçqırma, köpmə, ürək bulanma, iştahanın pozulması, tez-tez vaxtaşarı davam edən gəyirmə problemi sizə narahat edirsə, deməli mədə və yemək borusuna bağlı hər hansı bir problemlə əziyyət çəkirsiniz. Diqqətiniz bizdə olsun, mədə və yemək borusu xəstəlikləri haqqında çox maraqlı məlumat verəcək. Milan Hospital hər zaman sağlamlığınızın keşiyindədir. Həkim-terapevt Vəfa Əhmədova Azərbaycan Tibb Universitetini bitirib. 36 ildir ki, bu sahədə fəaliyyət göstərir. Bu illər ərzində bir çox xarici ölkələrdə elmi konfranslarda iştirak edib, diplom və sertifikatlara layiq görülüb. 2016-cı ildə əsrin ziyalısı ən yaxşı həkim fəxri diplomu ilə təltif olunub. Həmçinin Qızıl Fan Endoskop mükafatına layiq görülüb. Uğurlu fəaliyyətinə görə adı 20-21-ci əsrin yaradıcı və ziyalı insanları kitabına daxil edilib. 2021-ci ilin nüfuzlu həkim-terapevti adına layiq görülüb. Doktor, xoş gəldiniz. Çox sağ olun. Hər vaxtınız xeyir olsun. Doktor, mədə və qida borusu xəstəlikləri əslində çox aktual olan xəstəliklərdir və bugün sizin məsləhətlərinizi dinləyəcəyik. İzləyicilərimiz də bu arada diqqətli olsunlar, suallar olanlar ekrandakı nömrələri götürməyi unutmasınlar və klinikaya müraciət etmək istəyənlər üçün də birazdan ekranda Milan Hospitalının nömrələri görünəcək. Buyurun, doktor, sizə eşidirik. Çox sağ olun, təşəkkür edirəm. Bildiyimiz kimi, həzm sisteminin ən böyük bir şöbəsi mədədir. Yəni, mədədə həzmin normal getməsi digər orqan və sistemlərimizin sağlamlığı üçün böyük əhəmiyyət kəsb edir. Çünki biz qidanı yaxşı həzm etmiriksə, digər orqan və sistemlərimiz üçün lazım olan qidalı maddələri, zülal, yağ, karbohidrat və başqa maddələri də həzmi normal getmədiyinə görə o orqanların və digər orqanların sistemlərin fəaliyyətində müəyyən problemlər yarana bilər. Baxaq görə ilk dövrdə, məsələn, əgər mədə xəstəlikləri olursa, mədə xəstəliklərində insanlar necə, məsələn, başa düşürlər ki, onların mədələrində problem var. Əgər qida qəbulundan sonra müəyyən dərəcədə mədədə köpmə, mədənin tez boşalması, bəzən gec boşalması halları müşahidə olunursa, ürək bulantılar olursa, mədədə qıcqırma problemi tez-tez davam edirsə, müəyyən müddətdən sonra artıq yanma, göynəmə probleminə keçir. Yediyiniz qidanın geriyə qayıtması, suyun geriyə qayıtması kimi problemlərlə üzləşirsinizsə, tez-tez gəyirirsinizsə, qıcqırma kimi problemlər yaranırsa, artıq mədə və bağırsaq və yemək borusu sisteminin hansısa birində yaranmış bir ciddi problemlə üzləşmiş olursunuz. Baxaq görə ən çox mədə xəstəlikləri necə başlayır? Məsələn, insanlar zaman-zaman mədələrində qıcqırma probleminə nəziyyət çəkirlər. Çox təəssüflər olsun ki, müəyyən müddət davam edən qıcqırma problemi zamanı xəstənin həkimə müraciəti çox gecikmiş formada olur, yəni gec müraciət edirlər. Yəni uzun müddət özləri öz başına bu mədə turşuluğunu neytrallaşdırmağa çalışırlar, ancaq çox bir səhv fikirdir. Çünki o mədə turşuluğu uzun müddət yüksək qaldıqda, məsələn, bir ay, ay yarım davam edirsə bu qıcqırma problemi, mədədə köpmə olur, mədə uzun müddət xəstə deyir ki, yediyim yemək elə bil mədəmdə qaldı, gec boşaldı, belə həzmsizlik problemi yaranır və bu problem artıq o turşu müəyyən müddət yüksək qaldıqdan sonra mədənin sehli qışasını yavaş-yavaş zədələməyə başlayır. Artıq mədənin sehli qışası zədələndikdə xəstə tək-tək qıçqırma problemi deyil, mədəsində yanma və göynəmə problemi ilə üzləşir. Yanma və göynəmə problemi mədə xəstəliklərində o zaman yaranır ki, artıq mədənin divarında xəstələr bunu səhvcə adlandırırlar. Əslində səhvdir deyil, mədənin divarında yaranan eroziv sahələrdir. Yəni, zədələnmiş sahələrdir, qızartılı şəkildə endoskopik müayinədə də çox aydın görünür. Hətta rentgen müayinəsindən də xəstə düşdükdə, yəni bu problemi aydın görmək olur. Artıq eroziyaların əmələ gəlməsi xəstənin mədəsini müəyyən bir təhlükə qarşısında qoyur. Çünki eroziya elə bir deməli, zədələnmə sahəsidir ki, hər gün qəbul etdiyimiz qida ilə kontakta olduqda o yanma və göynəmə hissi xəstəni ciddi sürətdə narahat edir. Əgər biz bu problemi vaxtında həll etmiriksə, yəni eroziyaları vaxtında sağaltmırıqsa, eroziyalar müxtəlif hissələrdə yerləşə bilər, mədənin girəcəyində, mədənin cismində, mədənin çıxacağında, 12 barmaq nahiyəsində yerləşə bilərlər. Yerləşmə sahələri müxtəlifdir və biz bunu vaxtında aradan qaldırmırıqsa, artıq onun başqa bir fəsada keçmə ehtimalı çox yüksəkdir. Çünki hər gün müxtəlif çeşidli qidalarla kontakta olan mədədə o eroziyalar yavaş-yavaş yeyilir,
dərinləşir və artıq böyük bir xora sahəsinə çevrilə bilirlər. Bu çox ciddi bir problemdir. Yəni mədə turşulunun yüksəlməsinin verdiyi ikinci fəsad bizdə nədən ibarət? Birinci mədə turşuluğu yüksəldi, qarşısını almadıqsa yaranan əsas problem eroziyalardır. İkinci ciddi problem yemək borusunun zədələnməsidir. Çünki uzun müddət mədəmizdə turşu yüksək olursa, bu turşu demək olar ki, mədənin daxilindəki tonusu artırır, təzyiqi artırır. Təzyiqi artırdığına görə o turşu daim yuxarıya doğru qalxır və mədə yemək borusu arasındakı sfinkteri zədələyir və o zədələnmiş sfinkter açıq qaldığına görə artıq bizim mədəmizdəki turşu yavaş-yavaş açıq qalmış sfinkterdən yemək borusuna doğru keçməyə başlayır və bu zaman xəstə başqa bir əlamətlər qazanır özündə, yəni mədəsində qıcqırma, yanma, göynəmə, ürək bulanma, iştah bozğunluğu, gəyirmə ilə yanaşı artıq ağrı reaksiyası əmələ gəlməyə başlayır. Döşümün arxa hissəsində yaranan ağrılar, ağrıların sol çiyinə, sol qola, sol kürəyaltı nahiyəyə yayılması, hətta onurğanın döş fəqərələrinə doğru yayılması kimi problemlərlə üzləşir və bundan başqa xəstələrdə uduma çətinliyi yaranır. Xəstə deyir ki, qidanı udarkən sanki döşümün arxasında bir çətinliklə keçdi. Bəzilər deyir ki, maye içdim, yeməyi ötürdüm. Belə bir problem yaranır. Bəzilər deyir ki, qida qəbulundan müəyyən müddət keçdikdən sonra yediyim qidanın geri qayıtması, içdiyim mayenin geri qayıtması kimi problemlərlə üzləşdim. Yəni, artıq orada qastroezofagel refleks deyilən bir problem yaranır. Bir şey də qeyd etmək istəyirəm ki, mədədən fərqli olaraq yemək borusu mədə turşusuna qarşı olduqca həssasdır. Çünki onun divarı, mədənin divarı seyrəklik qişası qədər tam mükəmməl demək olar ki, o turşuya davam gətirəcək dərəcədə deyil. Müəyyən müddət, əgər refleks davam edirsə, o turşu yemək borusuna doğru qalxırsa, artıq yemək borusunun aşağı üçdə birini, yuxarı hissəsinə doğru qalxaraq yemək borusunu zədələr və orada ezofagit əlamətləri yaranmağa başlar. Ezofagit orada da xəstə daimi özündə ciddi ağrılar hiss edir. Bəziləri ürək həkiminə müraciət edir, bəziləri onurğa həkiminə müraciət edir. Çünki onurğaya vuran ciddi ağrılar olur. Döş sümüyün arxasından onurğaya doğru gedən ciddi ağrılar müşahidə olunur və bu refleks problemi uzun müddət davam edirsə, xəstə başqa bir əlamət də qazanır. Burada diafragma yırtığı deyilən bir problem yaranır. Bəzən ona xəstələr mədə yırtığı deyirlər. Mədə yırtığı deyil, əslində diafragma yırtığıdır və o hansı bir problem üzündən yaranır. Refleks uzun müddət davam edirsə, mədə artıq diafragma dəliyindən normada aşağıda yerləşmiş vəziyyətdədir. Yemək borusu diafragma dəliyindən yuxarıdadır. Bu refleks uzun müddət davam etdikdə mədənin girəcək hissəsi o diafragma dəliyindən yuxarı keçərək yemək borusunun altına keçir. Bu da xəstələrdə ciddi ürək sıxıntısına bənzər bir sıxıntı şəklində bir problemlə özünü, bir diskomfort halı ilə özünü göstərir. Xəstə deyir ki, yemək yedikdən müəyyən müddət sonra döş arxasında ciddi sıxıntı oldu. Elə bir köp oldu, yeməyi keç ötürdüm, ürəyim sıxıldı. Belə bir narahatsızlıqlarla üzləşə bilirlər. Yəni, istər yemək borusunda yaranan ezofagit problemi, yemək borusunda uzun müddət o turşu ilə təmasda olduqda ezofagit, yəni biraz iltihabı prosesə cəlb olunması və biz xəstələrə endoskopik müayinədə baxdıqda görür ki, onların artıq yemək borusunda yavaş-yavaş eroziyalar əmələ gəlir. Əgər eroziyaların sayı artırsa, xəstə bu zaman təkcə mədəsində deyil, döş sümüyünün arxa hissəsindən tutmuş yuxarı boğazın yoluna qədər yanma və göynəmə hissindən şikayətlənir. Endoskopik müayinədə baxdıqda yemək borusuna ciddi eroziv səpkilərin, yəni eroziyaların olduğunu görürük. Hətta belə bir xəstələrimiz var ki, bu yemək borusuna doğru qalxan mədə turşuluğunun təsirindən onların deməli dilinin kök hissəsində, dilin yan hissəsində, ağızda, boğazın yolunda ciddi deməli ağ səpkilər əmələ gəlmişdi. Yəni bəzən ağızda stomatit deyilən belə bir şey adlandırırlar. Yəni böyük bir əksəriyyət xəstələrin müraciət etdiyi problem nədən ibarətdir? Dilin yan hissəsində yaranan yaralardan, boğazın yolunda yaranan yaralardan, yemək yeyərkən qida
qəbul edərkən, su içərkən sanki bir yaralı sahəni deyib keçən bir hissiyyatdan şikayetlənirlər. Bunlar çox ciddi problemlerdir. Əslində bunları vaxtına müalicə etmək lazımdır. Refleks problemini aradan qaldırmaq lazımdır. Bu problemi vaxtında aradan qaldırmırsa artıq yemək borusunda çox ciddi problemler yarana bilir. Çünki yemək borusu çox həssas orqandır. Mədədən fərqli olaraq orada həzmi getmir, ötürücü sistemdir. Ona görə seyrikli qışası çox zəifdir. O eroziyalar müəyyən müddət davam edirsə, geniş erozi sahələrə çevirirlər və bu da barit ezofagus deyilən bir problemin yaranmasına gətirib çıxarır ki, bu da xərçəng önü bir vəziyyətdir. Yəni, müraciət edən xəstələrin içərisində demək istəyirdim ki, ən çox mədə deyil, yemək borcu xərçənginə daha çox rast gəlirik. Çünki yemək borcu daha çox o zədələnmə problemlərinə məruz qalır. Əslində, mədədə o problemi ilk növbədə hiss etdikdə, xəstə öz başına etdiyi müalicə əvəzinə həkimə müraciət etsə, yəni o qıcıqırma problemi ilk əmələ gələn müddətinə. Biz o problemi qısa müddət ərzində aradan qaldırırıq, həm həzmi yaxşılaşır, həm xəstə gələcəkdə ağır fəsadlarla üzləşmir. Amma mədədə eroziya uzun müddət qalırsa, bu müxtəlif qidaların çeşidli, məsələn, içdiyimiz mayələrin, yediyimiz qidaların təsirindən o eroziyaların üstü yavaş-yavaş yeyilir və xoraya çevrilir. Və bu zaman xəstə təkcə mədəsində yanma, göynəmə və qıçqırma problemi ilə deyil, başqa bir problemlə üzləşir. Yəni, xəstəni həkimə gətirə biləcək. Bu problem ancaq ağrı reaksiyasıdır ki, xəstə yemək qəbulundan bəzən 10-15 dəqiqə sonra deyir ki, mədəmdə ciddi ağrılar başladı. Bu artıq mədənin girəcəyindəki xoralardan xəbər verir. Xəstə deyir ki, qida qəbulundan 40-45 dəqiqə sonra mənim mədəm ağrımağa başladı, ciddi, güclü ağrılar oldu, dözülməz ağrılarım oldu. Bu artıq mədənin cisim hissəsində əmələ gələn ciddi xoralardan xəbər verir və bəzən xəstə deyir ki, mənim mədəm yəni ac qarına çox ağrıdı, yemək yedim, qida qəbulundan sonra ağrım sakitləşdi və yaxud gecə yarısı mən mədə ağrısından yuxudan ayrıldım və bunlar mədənin çıxacaq səsinə və 12 barmaq bağırsaqda olan xoralardan xəbər verir ki, yəni xora artıq əmələ gəlmişsə, deməli mədə və yaxud yemək borusunda da xoralar olur və bunlar əmələ gəlmişsə, artıq yemək borusu və mədə çox ciddi təhlükə qarşısında qalır. Çünki xoralar ciddi fəsadlaşmaya məruz qalan bir xəstəliklərdir. Əgər xəstə yemək rejiminə elə xəstələr var ki, həqiqətən mədəsində ciddi eroziyası var, xorası var, heç bir qida rejiminə əməl etmir, içki də içir, turşu da yeyir, acı da yeyir və artıq o zaman xəstə elə bil ki, sanki yuxudan ayılır ki, mədəsində ya qanaxma baş verir, ya mədə deşilməsi olur, ya mədəsindəki xora hər hansı bir onkoloji problemə çevrilib, çox ciddi bir fəsadlar yaranmağa başlayıbdır. Həqiqətən bunlara çox diqqət etmək lazımdır. Əgər xəstə ağrı ilə, qıçqırma ilə, yanma ilə, göynəmə ilə müraciət edirsə, bəzi xəstələrimizdə belə bir problem var. Deyir ki, şikayətlərimi deyirəm, həkim ökməməyim şikayətlərim əsasında müalicə yazmalıdır. Əziz pasientlərimiz bir şeydə diqqətinizdə olsun ki, mədə, yemək borusu bunlar örtülü bir sistemdir. Məsələn, kompüter tomografiya, MRT müayinəsində bunların içərisini, daxilini yaxşı görmək mümkün deyildir. Əgər belə bir problemi varsa, bağırsaqlarda, yaxın mədədə mütləq endoskopik üsulla baxmaq vacibdir. Çünki endoskopik üsul çox rahatdır. Yəni, mədənin bir elə bir ki, kino lentası kimi gözünün qabağında, mədənin içərisi, yemək borusu aydın görür və hansı hissədə nə olduğunu dəqiq gördükdə apardığın müalicə effektini də çox yüksək səviyyədə ala bilirsən. Bir də, məsələn, bəzi xəstələrimiz var ki, deyirlər ki, mədəmdə mədə turşuluğum yüksəkdir. Məsələn, qıçqırma problemini çox əziyyət çəkirəm, amma nə qədər həkimə müraciət edirəm, qıçqırma əleyhinə dərmanlar qəbul edirəm, heç bir effekt almır. Yəni, qıçqırma problemi dayanmır. Qıçqırmanı törədən xüsusi helikobakteriya, pylori deyilən bakteriya var ki, o mədədə o bakteriyalar olduqda həqiqətən də nə qədər mədə turşulunu aşağı salan dərman maddəsinə istifadə etsə də xəstə bu turşuluğu aşağı sala bilmir. Ona görə də
mədə probleminə müraciət edən xəstələr olduqda biz mütləq endoskopik müayinə ilə baxırıq, helikobakterini yoxluyuruq və bunlara düzgün istiqamətlənmiş vəziyyətdə müalicə apardıqda da effekti tez almaq olur və xəstə 10-15 gündən sonra bəzən görürsən zəng elədi, təşəkkürünü bildirir ki, doktor artıq uzun müddət məndə davam edən turşu problemindən əziyyət çəkirdim ki, indi o problemi artıq geridə qoymuşam. Bir də xəstələrimizdə bu mədə turşuluğun yüksəlməsinə yanaşı, bir də xəstələrin böyük bir əksəriyyəti deyir ki, mədəmdə ciddi acılıq hissi, ağzımda acı suyun gəlməsi, ağzımda acı dad, bütün gün ərzində davam edən acı dad məni çox narahat edir. Yəni, bu problem hardan yaranır? Bəzən xəstələr elə bilirlər ki, bu problem öd kisəsinin xəstəliklərlə bağlıdır. Düzdür, öd kisəsinin xəstəliklərində də, məsələn, problem olarsa, ağızda acılıq müşahidə olunur. Ancaq onlar daha çox səhər saatlarında müşahidə olunur. Xəstə qida qəbul etdikdən sonra o acılığı müəyyən dərəcədə aradan qaldırmış olur. Ancaq gün ərzində bütün günü davam edən o ağızdakı acılıq ki, hansısa ki, aradan qaldırmaq mümkün olmur, o mədənin çıxacağı və bağırsaq arasında xüsusi sfinktor yerləşir ki, o sfinktorun olması, zədələnməsi nəticəsində sfinktor açıq qaldı. Yəni, necə mədə yemək borusu arasındakı sfinktor zədələn açıq qalanda turşunu mədəyə doğru ötürdüyü kimi mədənin çıxacağı ilə bağırsaq arasındakı sfinktor zədələnib açıq qaldıqda bağırsaqdan ödün mədəyə geri qayıtması müşahidə olunur. Refleksi. Məsələn, biz endoskopik müayinə edərkən böyük bir əksəriyyət insanlarda nə ilə rastlaşır? Xəstə ac qarına müraciət etmişdir endoskopik müayinəyə. Mədəyə girdikdə yamyaşıl, hardasa 200 qram, 300 qramla bəlkədən xəstələrdə çox böyük mədənin içində o qədər öd olur ki, yəni mədənə görmək çətinlik törədir. Gərək o ödü sorub götürsünlər və həkim və sonra ödə baxaq. Yəni, bu da xəstədə həm ürək bulantılar verir, belə xəstələr səhər-səhər yerindən duranda deyir ki, iştaham yoxdur, yemək yiyə bilmən, çünki ciddi mədə bulantım var. Hətta bəzi xəstələr məcburən özlərini qusdururlar və bu yaşıl, yamyaşıl və deyir ki, yamyaşıl qusuntu gəldi, yaxud deyir, bəzilər deyir, sarı qusuntu gəldi. Yəni, onlar bu ödü boşaltdıqdan sonra sanki bir az rahatlanıb, o mədə bulantısı problemindən demək olar ki, tam azad olub, müəyyən miqdarda qida qəbul edə bilirlər. Yəni, doktor, bunu... bəzən də insanlarda belə şikayətlər olur. Bu yaxınlarda hətta bir insan belə söhbət əsnasında danışırdı ki, deyir, mən nə qədər yeyirəmsə doymuram. Yəni, amma insan çəkili də deyil. Deyir, sanki deyir, mədəmin yerində bir vampir hiss eləyirəm içəridə. Deyir, yəni, qabağımı nə qədər yemək gəlsə, onu yeyərəm. Bu özü də mədə turşuluğunun artıqlığı ilə ya da azlığı ilə ya da xəstəliklərlə bağlı olurmu? Yox, mədə turşuluğundan ən çox bağlı olmur. İndi belə insanlar əgər müraciət edirsə, həm mədə turşuluğu da yoxlanılır burada. Mədə turşuluğu çox olanda onlar çox qida qəbuluna meyilli olmurlar. Olmurlar, bəli. Ən çox bu olur insulin dirənci yüksək olan xəstələrdə. Belə xəstələr əgər həddindən artıq, məsələn, tez-tez acılar, yemək istəyirlər, belə bir problemlə üzləşirlər də burada birinci insulin dirəncini də yoxluyuruq. Ən vacib şərt insulin dirəncidir, bir. İkinci, qurt problemi olan, parazit qurtlar orqanizmində olan insanlar, yəni çəkisindən asılı olmayaraq, məsələn, bəzi kök insanlar belə başa düşürlər ki, onlarda qurt olmaya bilər. Qurt fərqlidir, yəni hər bir orqanizmdə uşaqda da, yaşlı da hər bir şəxsdə ola bilər. Çünki ağızla yoluxma, biz məsələn, bütün tərəvəzlərə deyək ki, super şəraitdə yuvuruq mümkün deyil, meyvə, məsələn, heç kim meyvəni saatlarla üstünü ürdüb yumur, bəli, və istər-istəməz o qalmış bir yumurta orqanizmə daxil olduysa, o çoxalır və o parazitlər çoxaldıqda belə insanlarda da tez-tez acıma əmələ gəlir. Məsələn, tez-tez acır. Bu, yeyir, bir yarım saatdan, bir saatdan sonra deyir, mədəm sevildi, yəni acıma problemi yaranır. Bir də o patoloji olaraq mədə sivrilməsi problemi də yarana bilir ki, o ən çox, məsələn, onkoloji xəstəliklərdə görürsünüz, xəstədə tez-tez mədənin sivrilməsi. Xəstə deyir ki, yedim, yəni mədəm burada başqa bir əlamətlərə də diqqət yetirir. Xəstədə çəki itkisi varmı? Xəstə ürəyi bulanırmı? Xəstə bəzi qidalara qarşı ikrah hissi varsa, yəni bu şeyləri də nəzərə alırıq. Yəni burada hər bir xəstəlik, hansı xəstəlik olursa olsun, xəstənin şikayəti, yəni xəstədən toplanan anamnezin çox böyük əhəmiyyəti var. Bəzən xəstələrdən
Elə cüzi bir əlamətlər, elə bir ciddi xəstəliyin simptomu kimi özünü göstərir. Yəni onu tapmaq üçün xəstəni tələsmədən dinləmək, anamnezini düzgün toplamaq lazımdır ki, o yaranan problemi vaxtında aşkara çıxara bilər. Yəni görürsünüz, məsələn, mədə xəstə ağzında bayaq dedim ki, yaralar əmələ gələn xəstələr var. Hı-hı. Bu xəstə heç vaxt araşdıra bilmir ki, ağzındakı yaralar mədəsindən əmələ gəlir. Düzdür, məsələn, burun-qulaq həkiminə müraciət edirlər, diş həkimlərinə müraciət edirlər, boğazlarını yoxladılar və o xəstəlik get-gedə dərinləşir və aparılan müalicənin də effekti olur. Doktor, təşəkkür edirik sizə. Çox sağ olun gəldiyiniz üçün. Doktorla görüşmək üçün və müraciət etmək istəyən insanlar Milan Hospitala buyura bilərlər. Biz isə efirimizi qaraciyər xəstəlikləri müzakirəsi ilə davam edəcəyik. Qaraciyərində hər hansı narahatlığı və şikayəti olanlar diqqətli olsun.